bizim Gədəbəy, Azərbaycanımızda bir çox şəhidlərimiz var. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Onların ruhu qarşısında baş əyirik. Turxan Allahverdiyev bizim Gədəbəyin İnəkboğan kəndindəndir. Hə, çox onun döyüş hekayəsi var. Mən dünən qulaq astım, çox kədərləndim. İnstagram səhifəmdə də paylaşmışdım onu. Hazırdırsa onu ekrana gəlsin. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Təbii ki, şəhidlər ölməz, vətən bölünməz. Amma bizim bu şəhidlərimiz elə bir tarix yazdılar ki, Qarabağ da bizim hansı ki bu başımızın bir bəlası idi da bu Qarabağ. Harasa gedirdi, xas ölkələrdə gedəndə hər yerdə başımız aşağı idi. Amma indi bizim Ali Baş Komandanımız var olsun, Cənab Prezidentimiz var olsun. Allah əskərlərimizi, qazilərimizi qorusun. Şəhidlərimizə də Allah rəhmət eləsin. Onların qanı sayəsində biz vətənimizi azad elədik. Diqqət Mantora. Allahverdi Turxan Rəsuloğlu 1996-cı ilin 5 aprel tarixində Gədəbəy rayonunun İnəkboğan kəndində anadan olub. 2003-cü ildə İnəkboğan kənd Niyazi İskəndərov adına tam orta məktəbinin birinci sinifinə daxil olub. 2014-cü ildə həmin məktəbi məzun olmuş və ilə həmin ildə hərbi xidmətə yollanmışdı. Hərbi xidmətini Milli Qvardiyada yerinə yetirib. 2018-ci ilin avqust ayından etibarən hərbiyə könüllü yollanan Turxan müddətdən artıq xidmətə başlayır. Hərbi xidməti zamanı müzəffər əskər Turxan Allahverdiyev Tovuz döyüşlərində də şücaətlə iştirak edib. Xüsusi qəhrəmanlıq göstərib. Gədəbəy rayonunda hərbi qulluqda olmağına baxmayaraq, Vətən müharibəsi dövründə öz könüllü istəyi ilə Şuşa şəhərində gedən döyüşlərdə iştirak eləmək arzusunun olduğunu bildirərək, oktyabr ayının 26-sı Şuşa şəhərinə yollanıb. Şuşa şəhəri uğrunda gedən döyüşlərdə xüsusi şücaət göstərən müzəffər əskər Turxan Allahverdiyev mayorumuzu yanan maşından çıxarıb həyatını xilas eləyir. Ondan çox erməni hərbiçisini əlbəyaxa döyüşdə məhv edərək qəhrəmancasına şəhid olur. Şəhid Allahverdiyev Turxan Rəsuloğlu 12 noyabr 2020-ci il tarixində doğulub boya başa çatdığı Gədəbəy rayonunun İnəkboğan kənd qəbirstanlığında dəfn olunub. Turxanın ən böyük sevgisi vətən, ən böyük həsrəti Şuşa idi. Vətən sevgisi ilə Şuşanı fəth edən fatihlərdən biri də Turxandı. Allah rəhmət eləsin. Təşəkkür Zabir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Hər bir zaman çalışmalıyıq ki, bizim bu şəhidlərimiz. Təbii ki, onlar cənnətə düşürlər. Cənnətdədirlər onlar. Amma biz də bu dünyada onları hər birimizin borcumuz odur ki, onları yaşadaq. Bu video mənə atan bizim dəyəri vəkilimiz, çox hörmətli dəyəri dostum, Gədəbəy rayonunun İnəkboğan kəndindən olan Fərhad Kazımov. Mənim dəyəri dostum, onu salamlayıram, var olsun. Şəhid hər birimizin şəhididir. Gədəbəyin yox, elə Azərbaycanımızın şəhididir. Türk dünyasının şəhididir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında hər birimiz baş əyirik.